Va alaykum assalam və rahmetullah. Qardaş soruşur ki Peyğəmbər sallallahu alayhi və sallam zamanında müşriklər deyirdi ki, peyğəmbərə qulaq asmayın və qulaqlarını tıxıyırdılar ki, peyğəmbər sallallahu alayhi və sallama qulaq asmasınlar. Amma peyğəmbər sallallahu alayhi və sallama qulaq asanlar Allah subhanəhu və təala izniylə hidayətə gəlir. Və bir vaxt var idi ki, bizə də deyirdilər, "Vəhabilərə qulaq asmayın, amma biz qulaq asdıq, biz də hidayətə gəldik." Deməli qardaş bu məsələni zikr eləyir və burada ə, toxunmaq istədiyi, vurğulamaq istədiyi məqam nədir? Məsələn, <coughs> görürsən ki, problemli qardaşlar var. Biz onlara deyirik ki, məsəl qulaq asmayın. Və ya sufilər var, biz onlara deyirik ki, qulaq asmayın. Aydınlı cemaati təbliğ var, biz onlara deyirik ki, qulaq asmayın. <coughs> yəni sən qardaş, birincisi, yəni bu tərəfdən bu məsələyə yaxınlaşsan onda hər kəs hər kəsə qulaq asın. Aydındır. Onda hər kəs hər kəsə qulaq atsa və artıq nə elicək? İnsanlar artıq yavaş-yavaş azaza gedəcəklər. Baxma ki, sən qulaq açıb hidayət tapmısan. İnsan qulaq asmaqla azada bilər, qulaq asmaqla insan doğru yola da gələ bilər. Və hər zaman qulaq asmaq, yəni qarşı tərəfə bəyənilmir. Elə vaxt var ki, qulaq asırsan, elə vaxt var ki, üz çevirirsən, gedirsən. Bu bir. İkincisi də müsəlmanlar arasında baş verən ixtilaflarda, baş verən ixtilaflarda alimlər gətirir nədir? Əgər sənin müsəlman qardaşın bir süyya düşübsə, doğulursa, sən ona gücün çatırsa kömək elə. Ona kəndir salla, ona ip salla, ona mey kamer sallar, nə salla çalış onu çıxart. Əgər sən özün suya düşməklə özün də onunla bir yerdə boğulacaqsansa, sən onu eləmək. Aydındır? Sən onu eləmə. Onu o sudan çıxartmaq üzməyi bacaranların işidir. Sənin işin deyil. Sən ancaq kəndir vasitəsindən və ya müəyyən şeylərin vasitəsindən onu köməyə bilərsənsə. Ona görə də qardaşlar, biz istər şeylərlə, istər soruşlarla, istər digər məsələn cəmaатlarla söhbətdə hər zaman biz insanlara tapşırmışıq ki, imkan dairesində uzaq durun. Niyə görə? Çünki bu insanlar özləri üzməyə bacarmayan insanlardır. Yəni bu insanın elmi səviyyəsi o qədər güclü yuxarı deyil ki, o insan o qardaşını o zəlalətdən çıxartsın. Ayındır qardaş. Ona görə o problem insanın özünə keçməməsi üçün, insanın özünü sağlamat saxlamaası üçün və iş həyəyi qaydada da gəlir ki, elə bir ki, <coughs> sağlamat qalmaq kimlərsə elə ki, dəvət eləməkdən daha əfsəldir. Sağlamat qalmaq kimlər isə dəvət eləməkdən daha əfsəldir. Ona görə insan hər zaman birincisi öz sağlamatçılığına çalışmalıdır. İstər bu sağlamatçılıq, istər bu sağlamatçılıq, elə bir ki, salamı kəsməklə olsun, istər bu sağlamatçılıq, ya o yaşadığın məntəqədən yerdən uzaqlaşmaqla olsun və ya vəsayəri hansı yollarla. Ona görə qardaşlar, bu çox mühüm məsələdir. Aydındır, bu çox mühüm məsələdir, insanın özünün sağlamat qalması. Və alimlər də gətirir ki, şübhə bəzən Yəni cahil adam, cahil adamla, cahil adama nisbətdə şübhə görürsən ki, o cavabdan daha dərin olur. Məsələn, ola bilər ki, 10 dənə, məsələn, savatsız adam gələr istər fizikada, istər kimiyada, istər müəyyən hər hansı bir, belə deyim ki, tutaq maşının matorud açıb qoymuşuq qabağımıza. 10 dənə elə bir ki, şagirddir, sənə sual verir ki, ay müəllim, bu niyə belədir? Bu belə olmamalıdı axı. Sən onu izah eləyirsən, Onlar neçəsə başa düşür. Və sən bəzən onun neçə dəfələrlə sən onu izah eləməlisən ki, o onun başa düşə bilsin. Amma bu gün yaşadığımız həyat şərtləri, yaşadığımız yer bizə insanları neçə dəfə belə deyim, bir şeye başa salma imkanı bizə verir, vermir? Aydın qardaşlar, vermir. Yəni biz istədiyimiz kimi dəvət eləyə bilmirik, istədiyimiz kimi insanların problemlərlə oturub onlarla dərtdəşə bilmirik, bölüşə bilmirik. Özümüz məsələn dərslər dərs keçməyə imkan yoxdur, yığılmağa imkan yoxdur. Aydındır bu bir, bir də ki, ondan əlavə <coughs> insanların problemləri tək bundan deyil. Yəni əgər sən şəxsən, məsələn mən özüm tələbə olaraq deyirəm, Məndən 100 dənə olsa, yenə biz insanların birimiz insanların sosial problemlərini həll etməyə çalışsa, birimiz insanlara fikri məsələlərini həll etməyə çalışsa, birimiz xəstələrə ayrılsa, birimiz o tərəfə, birimiz bu tərəfə, birimiz cənaziyə yenə bəs eləmir. Aydındır qardaşlar, yenə bəs eləmir. Aydın. Ona görə də insanları sağlamat saxlamaq üçün biz həmişə çalışırıq ki, şey də sakankri kimi yəni dərslərlə yəni kifayət edir, çünki ondan o tərəfə artıq bizim gücümüzün üzərində deyil. Və gücümüz çatanda başa salırıq və insanları da özümüz mübaşərlə, yəni birbaşa olarla əlaqə saxlaya bilməsək də Ceres internet, Ceres WhatsApp <coughs> şəbəkə üzərindən müəyyən səslidəstər üzərindən həmişə çalışırıq ki, alhamdulillah öz səsimizi onlara çatdıraq Allah subhanahu təala iznindən. Və bununla da yanaşı səsimizi çatdırmaqla yanaşı və həmişə də deyir ki, çalış Allahın iznindən uzaq ol. Yəni Allah subhanahu təala elə bir dərd endirmir ki, onun dərmanı olmasın. Elə bir dərd endirmir ki, onun dərmanı olmasın, qardaşlar. Amma elə insanlar var ki, Balaca bir qığılcımlarda görürsən ki, alışıb yanırlar. Odur ki, onların öz problemləridir. Və belə qardaş, yəni ümumən, yəni biz həmişə insanlara deyirik ki, filankəslərlə salam kəsin, belə filankəslərlə oturmayın, filankəslərlə durmayın. Bunlar hamsı insanları o əqidəni qoruma xarakterlidir. Ay dinin qardaşlar, qoruma xaktı, xarakterlidir. Şəhk yox ki, əgər mədrəsələr olsaydı <coughs> və ya xot elə bir şey, müəyyən, eee, dəvət xarakterli fəaliyyətlər olsaydı, bu fətvalar müəyyən dərəcədə görürsünüz ki, daha az verilərdi. Ən çox elə ki, insanlarla oturub üzbəüz dialoqa eee yol verilərdi. Ən çox elə ki, buna vaxt ayırdılardı. Bu bir ümumən, əgər salamı kəsməyə yalıdısa hətta elə vaxt olur ki elə vaxt olur ki şərt deyil ki sən onu deyəndə o oh, icabət et etəsin və elə vaxt var ki deyirsən görsən ki başa düşmür deyirsən görsən başa düşmür deyirsən görsən başa düşmür və başa düşməmə ilə yanaşı bu insan görsən ki fəsad yayır. Aynı də fəsad yayır. Və alağ e, indi bunun halına baxaq. Belə bir vəziyyətdə əgər bu düzəlmirsə, istər, yəni alinlər gətirir ki, hicr eləməyin, salavi kəsməyin, uzaq olmağın 2 məslahəsi var, 2 faydası var. Birincisi insan özün qoruyur. İkincisi eləb ki, o insan özünün ıslah olmasına kömək olur. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm 3 nəfər eləb ki, cihaddan yayılan səhabə nəyidir? Qurani-Kərimdə məşhur hadisədir. Kəbi ibn Malik hadisəsi Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrinə əmr elədi ki, ondan salamı kəsin. Hətta öz zəvgəsi belə ondan əlaqəni kəsmişdi. Öz zəvgəsi belə evin içində çıxır gedir, ataca gedir. Aytdım qardaşlar. Və əgər belə bir şey olarsa, məsləhə varsa, yəni məsləhədən nədir? Fayda varsa, ən böyük fəydə də insanın özünü qorumasıdır. Bu insan belə bir yerdə kim necə salamı kəsməsində problem yoxdur. Yox, əgər o insan əgər güclüdüsə, elimlidirsə, savatsa, şübhələrə cavab, cavab verə biləcək həddətsə. Necə ki İmam Əhməd, İmam Əhməd, Şeyxülislam İmam Teymiya və Əhlüsünnə böyük alimləri var idi ki, həmişə görürsən ki, əhl-i bidəənin naqışələri olur, üzbə söhbətləri olur. Aydın da qardaş, amma hər kəs İmam Əhməd deyil, hər kəs Şeyxülislam İbn Teymiə deyil, hər kəs peyğəmbər sallallahu əleyhi və səlləm deyil. Ona görə yenə deyirəm. <coughs> kimsə batırsa dənizə atlanmaq hər insanın işi deyil. O ancaq üzməyi bacaranların işidir. Sən ola bilirsən ürəyindəki yanğından özü atarsan və özün də onunla bir yerdə batıb gedərsən. Və bu gün də yəni belə şeylər göz qabağındadır. Nə qədər şeylər göz qabağındadır. Və bütün bunlar hamısı da təcrübədən keçib ilk anda qardaşlar məsələn bizim görməyə yan dərəcədə üstünə getmirdik. Axırdaq məqsədlər hamısı ortaya çıxdı. Məqsədlər görsən ki hamısı ortaya çıxdı. Həmişə üzə çıxdı. Yavaş-yavaş bir yerdə oturdular, bir yerdə durdular, bir yerdə qaynadılar, bir yerdə qarışdılar. Səhr gördün ki <coughs> Artıq sənə salam verən adamlar, artıq səndən hamısı üst çevirdi. Aydın qardaşlar, bunun hamısının səbəbi nədir? Lazımı vaxtlarda insanları sən onlardan uzaqlaşdırmadın. Yəni uzaqlaşdırsaydın lazımdır bu hala gəlib çıxmazdılar. Ha belə qardaş, yəni bu məsələ inşallah kitab sünnədə varid olan bir məsələdir və aslı da qaydır, kökü də qaydır, məsləhə və məfsədir. Ha belə və ümməni peyğəmbər sallallahu alayhi və səlləmə həccin gətirmək ki, müsəlman müsəlmandan 3 günün artıq üçlü qalmaz. Yəni bunu bu yerlərə, yəni şamil eləmir olmaz. Bəzən əgər bir insanın islah olması üçün 3 üç gün lazımsa 3 gün, onun 13 gün lazımsa 13 gün və uzun müddət lazımsa, uzun müddət də onu islah eləmək üçün, tərbiyələndirmək üçün, yəni ki ondan salamı kəsmək ə e, mənasını bizə soruşmaq ular. Ən doğrusunu Allah bilir. Sallallahu və sallallahu əleyhi və səlləmə nəbi ilə mühammed və alih və səhbi və